Şəhəri uşağı gəlib da burada da heyvan otarmaz da. Sonra gəlib burada demərəm ki, iş görmüşəm burada. Bəli, YouTube izləyicilərim, gördüyünüz kimi bugünkü vlogumuz gəlmişik kəndə. Kənd həyatı yaşayırıq. Belə bir inəklərimiz var. İnəklər aparırıq evə. Video çəkirik, vlog çəkirik. Şə, o! Su içirlər, qoy içsinlər. Yəni bu kəndə gəldin, ancaq belə şey yaşayırsan. Çıx. Bəli, gördüyünüz kimi burada bizim doğma Beyləqanımızın məktəbi. Gətirdik inəklərimizi qoyduq dostlar. İndi kənd həyatı yaşayırıq da. Gedirik evə indi inəkləri sağmağa. İndi onun videosunu çəkib onunla paylaşaram. Hamısını montaj edib atarım. Ümid edirəm ki, baxış çox gələr. Maksimum 100 min abunəyə lazımdır. Çox sağ olun, təşəkkürlər. Gecə saat 00 уже biz gəzintidəyik, Beyləqan gəzintisi. Bəli, uşaqlar gördüyünüz kimi bura bizim Beyləqanımız. İndi hal-hazırda bu kafeye gitməliyik. Bax, buradakı kafeye gedəcəyik. PlayStation'a. Görək nə olur. Belə bir çəkib paylaşıram arada. Hamısını birlikdə montaj edib vlog kimi atacağım YouTube'a.